Dostlar, axşamınız xeyir olsun. Axşamınız xeyir. United Coffee Beans-lə növbəti münasibət. Bir qədər gecikdik sözün açığı, amma məlumdur. Ölkədə epidemioloji vəziyyət. Vav, briefingin əvvəldə olur. Hamıya məlumdur ölkədə epidemioloji vəziyyət nə yerdədir. Gərgin idi vəziyyət. Vəziyyət hə, gərgindir. Ona görə biraz gecikdik, üzrlü bilin. Amma ilk videonu bizə patronlar izləmiş olurlar. Ona görə biz birinci patronlarımızı salamlayırıq və hər kəsi də bizə patron olmağa dəvət edirik. Çünki siz bizə kömək eləyin ki, biz daha yaxşı verilişlər eləyə bilək, daha yaxşı maarifləndirici, motivasiya edici məsələlərdən danışaq və həmçinin bugün biz hobidən danışırıq. Bəli. Hobbilərdən danışırıq. Nədir hobbilər? Nə üçün lazımdır? Mən sənə deyim də, son dövrlə Azərbaycanda baş verənlərin sosial mediada izləyəndə başa düşürsən ki, sənə mütləq hobbi lazımdır. Yəni, uzaqlaşasın. Variantın yoxdur ya. Variantın yoxdur. Hobbin olmasa sən də onlardan biri olacaqsan. Çünki sənin başqa bir işin olmayacaq. Nədir hobbin? Hobbi. Şey, bir də şey var axı. Hobbim nədir? Kitab oxumaq, gəzmək, kinoya baxmaq. Ha, o əslində vaxt keçirmək idi də. O vaxtın qiyməti o hobbi deyil. O vaxtın qiymətləndirilməsi. Mən əgər hobbiyə pul, o meyara pul xərcləmək də qoymalıyıq hobbiyə. Hı-hı. Yəni gəzdin, hamı gəzə bilər də. Hobbi bir nəsə bir dəyər vermək, hə, qoyuruqsa, sənin ona pul xərcləyirsən, zaman xərcləyirsən və qarşılığını çox da gözləmirsən. Hı-hı. Mən bu mənada şeir yazmağa bir iş yox, hobbi kimi baxıram. Bəlli bir məvacib xərcləyirsən, bəlli işlər görürsən və qarşılıq gözləmirsən. Son zamanlar gül məsələsi peyda olub məndə. Gül əkirəm, gül tapıram, gedirəm botanika bağına, orada baxıram, haqqında öyrənirəm və ciddi zaman xərcləyirəm bu məsələyə. Çox qəribə bir bir duyğu oyanıb məndə və bundan qırağa çıxmır çox hobbi məsələsi. Sənə keçən dəfə deyirdim, legolar belə çağırır məni yavaş-yavaş ki, gəl-gəl bir yığ məni deyir, amma onu da başa düşürəm ki, ciddi bir zaman lazımdır. Ona şey puzzle, məsələn, Promote puzzle yığır. Puzzle yığır. Çox xırda-xırda puzzle-lar, onun bir hobbisi var idi. O puzzle yığır. Tarixlə danışaq, məsələn, Osmanlı sultanların hər zaman bir başqa bir işləri olub. Misal üçün, 2-ci Əbdülhəmid dülgər olub, yaxşı işləri olub. Sultan Süleyman zərgər olub, zərgərliyə məşğul olub. Bir şeir yazıb. İnsanın öz ana işindən başqa ikinci bir məşğul olacağı bir iş olmalıdır. Şərt deyil həmin iş ona həmin an üçün böyük bir məbləğdə pul gətirsin. Təbii ki, idealda hobimlə məşğul olub pul qazanmaq daha gözəldir. Məsələn, radio aparıcılıq mənim hobimdir. Mənim hobimdir. Bəs öz işini nə olaraq dəyərləndirsin? Mənim işim yoxdur ki, mən işsizim. Mən radio aparıcılıq, YouTube, bütün bunların hamısını hobi kimi görürəm. Bəzən insanlar iş baxımından, işə yanaşma baxımından biraz daha özləri nə qədər şey olsalar da, ilahi dinlərə inansalar da, materialist kimi aparırlar da, yəni pulu olsun, bu qədər olsun, məbləği bu olsun və s. Amma nəzərə alsaq ki, mənsub olduğumuz din bizə deyir ki, əsas o dünyadır da, bu dünya deyil. Amma biz nə edirik? Biz daha çox materialist düşünürük, daha çox kapitala fikirləşirik ki, pulumuz olsun və adətən hobilərimizi nə inkişaf elətdiririk, nə hobilərimizlə məşğul oluruq. Biz deyirik ki, mütləq mən bu pulu qazanmalıyam, bu çörəyin dalınca getməliyəm, çünki mənim hobimə vaxtım qalmır. Kino izləmək hobi deyil də, kino izləmək boş vaxtının dəyərləndirilməsidir. Sən bu cür dəyərləndirsən, biri yatır bu cür. Yəni, mənim hobi dəyər yaratmırsan. Hə, də hobi, nə deyim, mən yatırdım. Yəni, yatmaq dəyər yaradır. Yox, yatırsan, orqanizmi bərpa edirsən. Amma bu bir hobi sayıla bilməz. Amma Azərbaycanda çox adam var, ha, yatsa bir dəyər yaradar. Nəzərə alsa ki, kütlənin böyüsəsi, ümumiyyətlə həmişə yatıq. Yuxulu deyə cəmaat. Yəni, 19-18-ci əsrdən bu yana cəmaat yatır. Yəni, heç bir böyük ədiblərimiz, mütəfəkkirlərimiz
onu oyat, oyada bilməyib. Deyirək, deyir, Azərbaycan xalqı yatmış şirdi. Durquzursan, geri o bir tərəfdə yatır. Bu, mən məsələni daha çox özünü işə vermə, yeniliklərə açıq olma baxımından çox xahiş edirəm. Çox yaşlı rəngini. Hə, baxımından deyirəm. Məsələn, gül təxmin edeyim sənə 3-4 ildir ki, mən gül əkirəm. Toxumlar, müxtəlif toxumlar alım. Tutan olur, tutmayan olur. Sıfırdan fikusum var idi. Qaynanam kəsdi ki, yarpağını verdi mənə. İndi yarım, parası 1.60 olub, ondan oyuna diyanıb. Diyanıb, soruşdum, nədir? Dedilər ki, bəs bu həmişə gec böyürüm, bu yöndə şeydir. Çünki mən Antalya'da fikus ağacı gördüm. Uyda! Dedim, ona buna ömür çatar görürsəm, bunun ağacı olubanı görürüm. Amma adama ləzzət edir. Otağım bütünlüklə güllərdən ibarətdir və o bütün güllərin böyüməsi, su verilməsi, xəstəliyi varsa onun şeylərinin hamısına evdə cavab deyim mənə. Mənim hobilərimdən biri odur. Amma əsas hobim danışmaqdır. Yəni, radio veriliş eləməkdir, YouTube vlogları eləməkdir, bloglar eləməkdir. Haftada hər günə? Hə, çalışıram, hər günə çatdırıram. Postlar yazmaqdır. Nəsə, belə bir şeydir. Çünki hobinin bir səni məşğul etmək kimi bir gözəl xasiyyəti var. Sən boş-boş işlərlə məşğul olmursan. Hərbi xidmətdə olanda bizə deyirlər ki, əskər boş qaldısa. Və salam. Nəsə bir şey çıxacaq. Nəsə bizə zibil. Özə həqiqətən də təsdiqini tapırdı. Mən sərhəd qoşunlarında xidmət eləmişəm. 20 nəfərlik sərhəd zastavası idi. Şimal sərhəd dəstəsində. 20 nəfər əskər idi. Bir dənə komandir. 2 komandirimiz var. 20 dənə əskər. Sonra axıra bir dənə komandir qaldı. O bir komandir göndərdilər başqa cənub sərhəd dəstəsinə. 20 nəfər əskərsən, 20 nəfər əskərdə oyun çıxardı. Başa düşdün? Yəni indi qanımız qaynayan vaxtıdır. 21, 22, 18 yaşında uşaqlardılar. Özümü məşğul eləməsən, sən mütləq kiməsə qoşulacaqsan da. Bəli. Və yəqin ki, sən də müşahidə eləmişsən bu TikTokda çıxan uşaq videoları, daha sonra məktəbdə olan videolar. Uşaqlar məktəbdə dərsdə səs salırlar, oynayırlar, videolar çəkirlər, paylaşırlar. Səncə uşaqlar qədər onların valideynləri və sistemin özündə də bir problem yoxdurmu? Yəni 1900-cü ildə, 1950-də, nə bilim, bəlkə də 1500-cü ildə uşaqları necə otuzdurmuşuqsa, indi də 2022-də bu qədər hər şeyin sürətli olduğu, böyük informasiyaların olduğu ildə də yenə uşaqları eyni sistemdə iyrənc taxta partaların arxasında otuzdurmuşuq. Hansısa bir dənə də müəllimə gəlir və danışır, çıxır, gedir. O videolarda ən günahsız olanlar uşaqlardılar. Birincisi, uşaq. Çünki hamı uşaqların üstünə düşüb. Hətta uşaqların videosunun altında Daxili İşlər Nazirliyini təq edirlər ki, gəlin tutun bunları. Məncə tutulmalı olan gözdə görülməyən dəyərlərdir. Sən niyə otuzdurursan? O, mən öz adımdan danışıram. Mənə dərs keçən bir çox müəllimin və müəllimənin lap elə Barış Özcanın özündən anlatım olaraq, hekayə danışmaq olaraq çox-çox zəif olduğunu düşünürəm. Niyə mənim 10 dəqiqəm var ikən, nə bilim, filankəsova qulaq asım və Barış Özcana qulaq asmayım ki? Biz hamı, yəni bu cəmiyyətin bir çox fərdi, başda da müəllimlər olmaq üzrə, onlar ciddi mənada youtuberlərlə yarışırlar. Və informasiya qapını bağlayacaqsan, pəncərədən girəcək. Pəncərəyə bağlayacaqsan, qapını döyüb, volt, nə bilim, əlində hər hansı bir şeylə verəcək sənə. Qaça bilməyəcək sən məlumatdan. Deyirlər ki, telefonları əllərindən alın. Okey, telefonu əlindən aldın, yenə sən heç nəyə həll eləmədin. Mənim ibtidai sinif müəlliməmin adı Bəsti Nəcəfova idi. Və ən çox sevdiyim müəllimələrdən biri olub. Bəzən deyilərə, insanın yetişməyində ortamın çox böyük rolu var. İnsan elə-belə yetişmir. Mütləq bu ortam ona təsir edir. Necə olur ki, bir adam
daha istedad verilmir, xanadan gəlmə istedad deyilən şey yoxdur. Ortam onu yetişdirir. Ən çox deyir, gördüyün və görüşdüyün 5 nəfərin ortalaması. Aysan. Bəsli müəllimə 1-ci sinifdən 3-cü sinifə qədər mənim müəllimim olub. İftai sinif müəllimimdir. Oxumaq, yazmaq. Buna məndə məhəbbəti yaradan olub. Çünki bizlə insan kimi davranıb. Mən 1-ci sinifə gedəndə ağlamamışam. Və bir uşaq məktəbə gedəndə niyə ağlasın? Deməli, o uşaq asosialdır. Uşaq 1-ci sinifə gedib partanın arxasına düşüb ağlayırsa, valideyn 1-ci sualı verməlidir. Hoppa, niyə ağlasın? Mənim oğlum ağlamayıb. Nəyə səhv elədik? Biz nəyə səhv elədik? Bu nədən qorxur? Nədən ehtiyat edir? Mənim oğlum ağlamayıb 1-ci sinifə gedəndə. Mən də 1-ci sinifə gedəndə ağlamamışım. Bəsli müəllimənin mənim həyatımda çox böyük rolu olub. Məhz hekayə anlatım. Dərsi hekayə. Yəni, üstümə qışqırmayıb. Təbii ki, səs qaldırma falan ola bilər, amma vurmaq falan belə bir şeylər olmayıb. Çünki qonşu bir dənə müəllimə var idi. Müəllimənin adı tərbiyə müəllimə idi. Səhv edirəmsə, adı tərbiyə idi. Səhv etmirəmsə. Amma onun sinifində həmişə yüksək səs gəlir. Adı ilə böyüsün deyilər. Yüksək səs gəlir. Elə bir ki, tərbiyə müəlliməyə daha tərbiyəsiz uşaqlar düşmüşdü, bilmirəm. Nə idisə, oradan daha çox səs gəlirdi. Və mən sizə deyim ki, bizim məktəbdə mən 281 sayılı orta məktəbi bitirmişəm. O məktəbin 1-ci sinifindən 11-ci sinifinə qədər bizim sinif dəyişməz, tərkibi demək olar ki, dəyişməz olaraq qalıb. Məktəbin flagman sinifi olub. Yəni, olimpiada, QVN, idman filan, bunlarda hamışa bizim sinif ortalamamız çox yuxarı olub. Niyə görə? Çünki müəlliməmiz bəsti müəllim olub. Sənəcədə, yəni, mən baxçıya getmişəm, valideynlərim evdə mənlə məşğul. Mən evdə kitab görmüşəm. Mənim valideynim hər gün kitab oxuyan olmayıb, amma evdə kitab olub, mənim gözümün qabağında olub. Ortam, məktəbə gedəndə artıq mənim üçün məktəb və oxumaq ortamı yad deyildi. Mən 1988-ci ildə 1-ci sinifə gedəndə latın qrafikasını bilirdim. Çünki həmin dövrdə Azərbaycanda xalq hərəkatı idi. Və xalq hərəkatında dilimiz, qrafikamız latın qrafikası olsun deyə broşurlar paylaşılırdı. Və həmin vaxtda da Ümum İttifaq, Ümum Respublika tətilləri olanda Atamgildə həmin o tətillərdə, mitinglərdə iştirak edəndə atam o broşuru gətirmişdi. Və mən 1988-ci ildə 1-ci sinifə gedəndə paraleldə Kiril ərfasından başqa latın qrafikasını bilirdim. Yəni, mənim üçün yad deyildi də, atam artıq öyrətmişdi onu mənə. Gülistan poeması mənə əzbərlətmişdi. Bəxtiyar Vahabzadənin Gülistan poeması. Ki poemayı. Məktəbdə də. Ara bir dənə komissiya gəldi, Yusuf açıq qabağa. Peki, sənin yaddaşını gücləndirən şeylərdən biri də ol. Poemanı mən əzbərə deyirdim. Poemanı əzbərə deyirdim. Yəni, o toxum ki, atam valideynlərim atmışdılar. Onun sulanmasında ibtidai sinif müəlliməsi iştirak edir. Sonra qalxırıq yuxarı siniflərə. Yuxarı sinifdə mənim rus dili müəlliməm vardı, tənzilə müəlliməm. Tatar idi milliyyətcə. Böyük təsir olub, rus ədəbiyyatı, rus dilini öyrədilməsində çox böyük rol, əziyyəti olmuşdu. Və rus ədəbiyyatını sevdirmişdi. Ki, biz bilirik ki, rus ədəbiyyatı bizə başqa bir kainata düşməyimizə kömək edir. Rəhmətli idman müəllimim var idi, Misir müəllim. Və əfsər müəllim. Sən nə qəribə adlar olub məsələn. Onlar idmanın şeydə, idmanla aktiv məşğul olmamızda sevilir. Hər hənin bir metodu, üsulu var idi. Yəni, demək istədiyim odur ki, o uşaqlar ki, sinifdə səs salırlar, şey edirlər, plan edirlər, burada müəllimin və valideynlərin çox böyük rolu var. Bütün uşaqlar tərbiyəsiz ola bilməzlər. Çox güman ki, orada yalnız aranı pozan iki nəfər adam var. Maksimum iki nəfərdir. Ən çox iki nəfər ola bilər. Sinifi bütün hər şey pozan iki nəfərdir. Sadəcə onların böyük bir avtoriteti var, təsir qüvvəsi var. Və digər uşaqlar ona görə onlara qoşulur ki, deyən mən də sənə oxşamağa başlayıram. Çünki oxşamaq istədikləri obrazları yoxdur. Bizim hərbi müəllimimiz var idi, hərbi hazırlıq müəllimimiz var idi, Rizvan müəllim. O 1-ci Qarabağ müharibəsində iştirak eləmişdi. O, bizimlə Taytuş kimi davranırdı. Və Rizvan müəllimin bizə böyük təsir oldu o baxımdan ki, biz
yoldaşlıq eləməyi, müharibəndə onlar nə ediblər. Bütün bunlar hamısı bizə çox təsir oldu. Yəni bənzəmək istədiyim bir obrazlar beynində olur da. Bu uşaqların isə bənzətmək istədikləri kimdir? Sinifin ən avtoritetli uşağı. Auye deyən, qışqıran, daha çox səs salan. Siz bütün gün oğruları reklam eləyin. Bütün gün onlar haqqında kitab yazın. Qəhrəmanlaşdırın, qaldırın göyə. İdeallaşdırın. Sonra da deyin ki, niyə bu uşaqlar lotuluq eləyirlər? Ha, məhz o lotuluqdur. Geri gəlmişim, Azərbaycan dilində lotu ifadəsi həm də başqa bir mənanı da verir. Lotu qadın deyəndə əxlaqsız qadın nəzərdə tutulur. Yəni lotu dilin, lotu kəlməsinin Azərbaycanda başqa mənaları da var. İndi avtoritet dünyasında, kriminal dünyada tamamilə ayrı birdir. İfadə kimi səslənir. Amma Azərbaycan dilinin belə bir ifadə var Azərbaycan dilində. Mənə gəlir ki, o cür şeylərdə iştirak edən 2 nəfər uşaq olur, maksimum. Qalan bütün uşaqlar o təsir altına düşürlər. Çünki oxşamaq istədikləri obraz kim oxşasın? Müəllim bu işi sevmirsə, bu sadəcə gedib işim olsun, nə bilim, diplomum olsun, hazır dövlət baba mənə pul kəssin deyə gedib işləyəcəksə, onu heç kim sevməyəcək. Onun dərsinə heç kim qulaq asmayacaq. Universitetin 4-cü kursunda 20 nömrəli məktəbə təcrübəçi kimi getmişdim. Tarixdən dərs deməyə. Mənə bir dənə sinif düşdü. Müəllimə bilmirəm indi sağdır yoxsa. Azərbaycan əməkdar müəlliməsi idi. Medal zadı var idi. Bir dənə səsküylü qadın idi. Allah! Nə qədər müəllimə səsküylü idisə, sinif o qədər səsküylü idi. Mən də keçib arxada oturmuşam. 11-ci sinifdir. Uşaqlar dərsə gecikiblər. Hərə bir şey dedi və müəllimə də mənə deyir ki, sən buranı yığıb yığışdıra bilməyəcəksən. Bunlar sadəcə məndən qorxurlar. Ona görə. Belə baxdım ki, yəni qorxulu burada heç nə yoxdur da. Sadəcə uşaqlarla söhbət eləmək lazımdır. Və mən onlarda təxmini bir ay getib gəlmişəm. Bir ay o sinifə dərs demədim tarixdən. Orta əsrlər tarixi. Bir nəfər də uşaq dərsimə gecikmirdi və heç kim də dərsdə səs salmırdı. Çünki birinci sual belədir. Görürəm, yerində oturamayacaq. Bala, dərdin nədir sən? Nə problemin var? Neynəmək istəyirsən? Çünki qanı qaynayan vaxt hormonlar oynayır. Bu adam enerjisini çıxartmaq istəyir. Bu enerjisini çıxartmaq lazımdır. Məsələn, bizim məktəbimizdə idman dərsini çox vaxt birinci dərsə salırdılar. Yorulsunlar. Hala itdi kimi yorulurdun. Sənin dərsdə oturub qulaq asmaqdan və yazmaqdan başqa şeyin yox idi. Çünki axırıncı dərs olanda artıq sən beyni yorulursan. Amma bir də bax ki, sən bədən yorulsa belə beyin işləyir. Çünki idmandan sonra daha produktiv olursan. Taktikaya bax da sovet dövründə. İdman dərsini səhərə salırdılar. İndi isə həftənin son günü. Hətta mənim oğlun gildə yoxdur idman dərsi. O uşaqlar enerjisini necə çıxaracaq? Niyə yoxdur? Şeylər dərsə yer tapılmayıb cədvəldə. Özəl məktəbdir, cədvəldə yer tapılmayıb. Ona görə ki, riyaziyyat ağırlıqlı və kompüter ağırlıqlı dərslərdir. Ona görə. Amma mən hesab edirəm ki, bu doğru deyil. Bu doğru deyil, çünki idman dərsi mütləq olmalıdır. Fiziki hazırlıq olmalıdır. Sağlam bədəndə sağlam ruh olar. Elə qədim Yunanistandan gələn bir ifadədir. Tural, mən bir də uzun müddətdir Səma ilə Norveçli uşaq tərbiyəsi ilə bağlı bir kitab var idi. Yazıcı Norveçli idi. Adı yadımda deyil. 7-8 il olar oxumuşam indi. Şey deyərik, aşağıda yerləşdirərik. Orada deyirdi ki, çox vacibdir uşaq danışanda diz çöküb danışasız onunla. Çox önəmlidir. Onunla dizini qoy yerə və göz səviyyəsində onunla kommunikasiya qur, beləcə yuxarıdan kiminsə danışdığını o həm duymayacaq, həm də sən eşidəcəksən, o uşaq nə deyir. Mən düşünürəm ki, biz uşaqları çox danışdırmırıq. Onlar nə özlərini ifadə edirlər, nə öz duyğular haqqında danışırlar, nə isə sevmədiklərini, dilə gətirmirlər. Niyə sevmədiklərini də dilə gətirmirlər. Digər tərəfdən, məsələn, sən indi deyirsən də ki, müəllim olmağı sevmir. Valideyn olmağı da həm də sevmək
lazımdı da. Sən bir çoxu çox təəssüf ki, mentalitet asıllı olaraq istəmədən valideyn olur. Evlənirlər və deyirlər, nə oldu uşaq, nə oldu uşaq? Hamı tələsdirir onları. Elə bil ki, hamı valideyn olmağa məcburdur. Bu, yəni olmasın da valideyn. Hamı valideyn olmağa məcbur deyil axı. Zaten dünyanın demografik vəziyyəti o qədər yaxşıdır. Ölkənin demografik vəziyyəti də ümumiyyətlə bizdən asılıdır. Bunun bir dənə səbəbi var. Cəmiyyətin məşğul olmağa o qədər işi yoxdur ki, başlayırlar kimin uşağı var, kimin uşağı yoxdur. Və bunu abırsızcasına bu adamlar deyirlər ki, məhərrəmlikdir, toy eləməyin, sinə vururlar. Danışanda bismillah, inşallah, maşallah deyirlər. Bir dənə də var idi maşallah, inşallah deyən. 99 il getdi içəri. Hə, maşallah, inşallah dillərindən düşmür. Abırsızcasına bir insana deyirlər ki, nə olur, uşaq olmur sizdə. Sən nəyi var lazım? Sən kimsən? Sən nə soruşlar ayın neçəsidir? Yəni, bu mədəniyyətsizlikdir. Olmur, olmur. Amma mən istəmirəm olmaq. Bizdə niyə görə uşaq sahibi olursan, sən sübut edəsən. Mən kişiyəm, o da sübut edir ki, qadın da sübut edir ki, o dünyaya uşaq gətirə bilir. Təbii ki, bioloji olaraq onun dünyaya daha sağlam uşağı daha cavan yaşında gətirməyi bioloji olaraq doğrudur. Amma tibb elmi o qədər inkişaf edib ki, artıq bunun belə bir şey ehtiyacı qalmıb. Yəni, tibb özü müdaxilə etməklə sağlam uşaq. Hə, var, 40 yaşından sonra ana olanlardan övladlarının müəyyən qədər çatışmazlığı ola bilər. Bu, çünki bədən o bədən deyil deyə. Yəni, bədən özü bir yaşlanır, filan eləyir. Girmirəm ona. Adam bəlkə heç uşaq olmağını istəmir. Və ya neçə yaşında ana olacaq və ya ata olacağını özü qərar verir. Ki, mən bu yaşımda valideyn olmaq istəyirəm, yoxsa olmaq istəmirəm. Bilirsən, biz özümüzü dindar, Allaha bağlı və ya Allaha yaxın olan bir şəxslər kimi qələmə versək də, etdiyimiz əməllərin heç birində bu öz təsdiqini tapmır. Və biz başqalarının həyatını yaşayırıq. Hə. Tamamilə. Kopya senarilərdir. Hamımız o senariləri verirlər. Məktəbdə oxu, universitetdə oxu, işlə, ev al, maşın al. Gənclər kreditlə evlənir. Bəli. Onların uşaqları plansız dünyaya gəlir. Bir-biri ilə diyaloq qurmur. Hamı bir-birinə oxşayan senarilərdədir və demək olar ki, ölümlər də bir-birini oxşuyur. Bu çox şey gəlir mənə. Elə bir ki, o rəngarəngliyini itirir. İndi bir çox adam tənqid eləyəndə və yaxud da cəmiyyətlə bağlı belə fikirlər səsləndirəndə deyir ki, İsveçdə yoxdur bu. Ya da deyir ki, nə bilim, İtaliyada gənclər bəyən belə deyil. Belədir. Almaniyanın Hitleri olanda Einsteini də var idi. Amerikanın avaraları, evsizləri, nə bilim, bu gangsterləri olanda ki, indi də var. Amerikanın həm də elm adamları var. Amerikanın Harvard'ı var. Amerikanın MIT'si var. Bizim bu biri tərəf var, bu biri tərəf yoxdur. Biz hər şeyin zibilini çıxardırıq da ona görə. Bir təadül olmalıdır da arada, bir bərabərləşdirməlidir axı. Mən sənə bir şey deyim, biz bundan bağlı, sevgi ilə bağlı danışanda, ümumiyyətlə, buraxılışlarımızın demək olar ki, bir çox sələndə biz məsələyə toxunmuşuq. Məsələnin kökündə sevgisizlik durur. Biz sevmirik. Biz mövcud oluruq. Biz sevsək, istəyirik. Biz hansı o istəyirik, əldə etmək istəyirik, amma sevmirik. Göygöl qoruğu açılandakı cəmat getsin, gəlsin, meşənin içində kababxana var idi. Əqaləm zirzibil idi. Və biz Xəzəri sevmirik. Xəzərin ətrafında bir sənə qədər zibil var. Hər il şeylər, volontiyorlar gedirlər, müəyyən bir kampaniya çərçivəsində Xəzər sahilini təmizləyirlər. Sevmirik də, bizim İsveçdə belə bir şey yoxdur. İsveçdə yoxdur da, adam dənizinin Norveçdə bir şleyf var, orada çoxlu bol neft var.
O nefti oradan çıxartmırlar, qadağa qoyulub. Çünki orada balıqlar və quşlar çoxalırlar ona görə. Sevmirik də. Adamdardakı botanika bağının içində də, çölündə də restoran var. Hə. Biz buranı sevirik. Mədəniyyətli deyilik, biz mədəniyyətliyik. Sən bir yerə qayda pozuntusu edənə bax. Qayda pozuntusu edənlərin bir çoxunun dediyi kəlmələr. Pul ilə döyür, ala pulunu. Pulu yoxdursa belə, kasıb adamam. Bir çörək, qarın çörəyə çıxmışam. Amma hamı da şikayət edir ki, niyə bizdə Norveçdəki kimi deyil, Almanya bilsən necədir? Almanyanı Almanya eləyən almanlardır. Bismarck almandır. Yaşıllar partiyası almanlardır. Sonra Hitler almandır. Helmut Kohl ən məşhur onların baş naziri. Helmut Kohl almandır. Yəni o insanları yetişdirənlər də alman müəllimləridir, alman valideynləridir. Onlar gedib kənardan kiməsə deməyiblər ki, gəl mənə bunu göstər. Onlar sadəcə ətrafda olan inkişafın, gözəlliyin, mədəniyyətin nəyinsə yaxşıdırsa, onu mənimsəyib, öz həyatında tətbiq edib və disiplin yaradıb. Disiplinli bir həyat yaşamağa başlayırsan. Hə, Almaniyada getdim, mən Almaniya. Sən Almaniyaya getsən, desən keçən evdə, özündən aparırsan, özündən aparırsan da orada. Gedir ora, sonra da deyirlər ki, almanlar niyə əcnəbiləri sevmir? Sən Azərbaycandan durub basa-basa gedirsən ora, gedə-gedə də işsizlik maaşı ilə nə eləyə biləcəyini fikirləşsin. İşsizlik maaşı, bu qədər yeməyə verərəm, bu qədər kiraya verərəm, bu qədər də nə bilim, kofəmə verərəm, Avropada bu pulundan gəzərəm. Alman səni niyə sevsin? Sən heç eləmirsən. Yəni, sən mitingdə 4 dənə şuar atıb tutulmusan deyə, Alman dövləti sənə niyə qucaq açmalıdır? Niyə qucaq açmalıdır sənə? Sən Angela Merkel bir görüşlərin birində bir fələstənli qız qalxdı ayağa, dedi ki, mən geri qayıtmaq istəmirəm və qəbul fəslini yox, Suriyalı qız qəbul eləməklə bağlı. Onda Angela Merkel həmin o şeydə yox demişdi ki, qanunlar filan. Çox böyük bir təzyiq elə olundu və ondan sonra Almanya öz miqrasiya siyasətini dəyişdi və qaçqın qəbul eləməyə başladı. Təzən Angela Merkelin üstünə düşdülər ki, sən niyə onları qəbul eləmirsən? Adam birinci deyəndə ki, yox, deyirlər sənin ürəyin yoxdur, evladı yoxdur axı. Qəbul edirlər ki, bu qədər qəbul eləmək olmaz da. Çünki Suriyalıların, Əfqanistandan gələnlərin və ya digər ölkələrdən gələnlərin, miqrantların hazıra nazir idilər də. İşləmək söhbətləri yox idi. Məsələn, çinliləri hamı hər yerdə niyə görə qəbul eləyir? Adamlar bir otaqda 100 nəfər yaşayırlar. İşləyirlər də. Mədəniyyətləri və çinli imigrant şeyləri işləmək üzərinə qurulub. İşləmək üzərində qurulub. Və cinayət törətdikləri cinayət sayı da çox azdır. Japonlardan fərqli olaraq. Bir dənə o şey triadaları var onların şeydə Amerika Birləşmiş Ştatlarında. Zaten orada sağ qalmaq üçün o triadanı eləməli idilər. Çünki onların başqa variantları yox idi. Amerika gangsterləridir. Gəlirlər, şey edirlər. Özlərinə müdafiə üçün daha özünün bir mafiyasını qurmaq məcbur. Yəni şeyə uyğun olar. Məsələn, Rusiyada Çin mafiyası yoxdur. Rusiya şərq hissəsini Çin qeyri-rəsmi olaraq alıb. Rus qadınları çinlilərə ərə gedirlər. Çünki çinlilər işləyirlər. Fermalar düzəldirlər, artırırlar. Yavaş-yavaş Qazaxstanın elə Çindən sərhəd olan bölgəsi və s. Yəni, sən fərd olaraq həyatda bir missiyanın özün üçün müəyyən etmişsən. Mən niyə yaşayıram? Mən niyə varam bu dünyada? Bir hobbidən başladıq da. Bəlkə gedim bu qabıdan düzəldim. Əgər sevirsənsə düzəld. Nə öz peşəmlə bağlı deyirəm. Radio aparıcı. Dostum, sən bu peşəni sevmirsən. Bu peşənin incəliklərini yiyələnmirsən. Sadəcə bu peşədə pul var deyə bu peşədəsən. Və sən sabahlar efirdə olmasan, heç kim səni xatırlamayacaq. Lazımdır sənə bu iş. Heç kimin fərqində belə olmayacaq ki, sən belə bir aparıcı var idi, ya yox idi. Amma
Çingiz Mustafayev yoxdur həyatda. Amma var. Amma var. Hətta onu görməyən uşaqlar da belə. Onu valideynlərin danışığından və ya televiziyada hər hansı bir və ya radioda və ya hər hansı bir podcastda və ya hər hansı bir internet saytında onunla bağlı olan bir süjetdən onu artıq xatırlayırlar. Yəni o yenə xatır. Axundov cismən yoxdur. 200 illiki var. Sabir Cəlil Məmmədquluzadə. Niyə görə? Çünki bir işi görəndə bu işin peşəkarı olmaq üçün iş görüblər. Ona görə yaşayanda biraz şey yaşayıblar. Yəni, ciddi bir işdir də yaşamaq. O şairin dediyi kimi yaşamaq ciddi bir işdir. Bax, o uşaqlar niyə bunu eləyirlər? Çünki o uşaqlara valideynləri taleyin hökmünə bıraxıblar. Onlar deyiblər ki, uşaq məktəbə gedirsə, məktəb onu tərbiyə etməlidir. Ən böyük səhv ondadır. 6 il sən uşağı özün yanında saxlayırsan. Bu 6 il uşaq harada olur, sənin yanında olur. Və tibb də deyir ki, ilk 5 il uşağın bütün beyin inkişafının... 6 il sənin uşağın tiduruk, miduruk, mikriminalnikuruk buna qulaq asır sənin yanında, maşınında. Soruyorsan ki, bu uşaq sigareti haradan öyrəndi, bu sözləri haradan, səndən öyrənib də. 5 il bu uşaq tərbiyəni harada aldı? Sən yanında. 5 ildən sonra sən uşağı verirsən məktəbə, deyirsən, bundan adam düzəldin. Sən bunun bünövrəsini qazmamısansa, sən nə istəyirsən tik? Sən orada heç nə tikə bilməyəcəksən. Ona görə videolarda uşaqların zərrə qədər günahı, uşaqları söymək lazımdır. Tərbiyəsiz uşaq, o tərbiyəsiz onların valideynidir. Tərbiyəsiz uşaq olmur, tərbiyəsiz valideyn olur. Əgər sən bir valideyn uşağa söz deyəndə ki, ay bala dalaşma, valideyni gəl ki, hə, öz uşağımda özüm bilərəm, dalaşdırıb deyirsə, o uşağın gördüyü nədir? Atasından görür. Məsələn, mən gördüyüm oydu ki, istənilən həyətdə, məhəllələrdə bir axsaqqal var olurdu. Bütün məhəllədə olan uşaqlar ondan həmişə çəkinərdilər. Heç kimə işinəmirdi ya. Bir dənə belə baxanda qorxurdun da o adamdan ki, nədirsə belə özü yığışdırırdın. İndi o yoxdur. Yəni kiməsə, kimisə uşağına bir dənə söz deyəcəksən, atası oradan 9-cu mərdən elə bəyirəcək ki, desən, rədd olar o uşaq sənin özündə. Amma iş başında ki, o uşaq nə vaxtsa gəlib sənin qohumun ola bilərdi. Məsələn, bir şeyi meyvə əkirsən, mənə çox qəribə gəlir. Buna o qədər dərman vurursan ki, ya sən fikirləşmirsən ki, bu meyvəni yiyənlərdən biri gəlib sənin öz doğma qızıbı alıb aparacaq özünə həyat yoldaşı eləyəcək və ondan bir xəstə uşaq da olacaq. Uzun vadədə düşünən yoxdur. Hamı qısa vadədə düşünür. Pulum gəlsin. Fikirləşmir, ondan qohum ola bilər. Cəmiyyət ortaq fikir formalaşmayıb da. Hamı fərdi fikirləşir. Və ümumiyyətlə, əgər toplum olaraq fikirləşmək özü bir təkamül prosesidir. Biz o təkamüldən keçməmişik də. Ha, keç. Azərbaycanda bu inqilab olmuyor axı. Bizdə hamı tək fikir. Bizdə sənaye inqilabı olmuyor. Bizdə sənaye inqilabı olmuyor. Biz inqilab olmuyor, sənaye inqilabı olmuyor, kəndli inqilabı olmuyor. Çində olub. Çində inqilab olub. Yəni Çində quldarlığın bitməsindən feodalizmə keçidin inqilabla keçidir. Biz sadəcə ümumi dünya prosesində onlarla bərabər bu keçidi etmişik. Mən aid olduğumuz xalqların tərkibində. Biz eləməmişik bunu. Yəni bunun təsiri var təbii ki. Sənaye inqilabı olmuyor. Bizə sənaye sadəcə Rusiyada olan dəyişimin, Rusiya imperiyasında olan dəyişimin nəticəsində gəlib çıxıb bizə. Və biz bir çox yenilikləri açıq olmamışıq. Bizə məcbur eləyiblər ki, bu yeniliyi qəbul eləmək lazımdır. Məsələn, cümhuriyyətçilər çox çətin bir dönəmdə bir dövlət qurmuşdular. Çox çətin. Sən insana anlatmalıydın ki, sənin dövlətin var, sən ayrıca dövlətsən. Və o dirənişin zəif olmasın. Sovet ordusu çox böyük ordu ilə gəlməmişdi bizim üstümüzə. Çünki o hələ Denikinlə döyüşürdü. Və vətəndaş müharibəsi var idi. Və çox da güclü deyildilər. O direniş çox zəif oldu. Çünki milli özünü dərk özü zəif idi. Ali savadlı insanlarımız sayı az idi. Siz inandıra bilmirdiniz ki, oğlunu orduya verməlisən. Gizlədirdilər. İnanmırdılar. Dedilər, bu qalstuklar kimdir? Zərdabin dövründə qəzet çıxardılar. Dedilər, bu pul tələsidir. Azərbaycan şey, danışa bilirik, danışa bilirik. Namaz da qılırıq. Torpağımızı da əkirik. Əkinçi nəyə lazımdır? İndi də o var. Nəyə lazımdır, deyir bütün bunların hamısı. Və biz son günahı nədə görürük? TikTokda. Nə deyirlər? TikTokı bağlamaq lazımdır.
Okey, bunu TikTok'a bağladın ki, bu TikTok gəldi ki, cəmaat gəlin belə eləyə. Yox. Bu sonra platformadır. Başqa bir şey olacaq. Başqa yerdən tapıb çıxacaqlar. Təbii ki, telefonu əlindən almaqla deyil. Sən birincisi öz uşaq, birincisi özünü tərbiyə eləməlisən. Sən özün tərbiyə olunandan sonra uşağın tərbiyə olunacaq. Çünki uşağın əsas qəhrəmanın obrazı sənsən. Sən onunla danışmasan, dediyim kimi o göz səviyyəsində düşüb söhbət eləməsən, sən onun etməyəcəsən. Və mənə elə gəlir ki, bizim xalqımızın hobbisi yoxdur. Yəni, dənizin böyründəyik. Bakının çox qəşəng bir coğrafi ərazisi var da. Bu, tale ilə gətirib ki, belə qəşəng coğrafi ərazidə yaşayırıq. Dənizlə bağlı heç bir hobbimiz yoxdur. Dənizlə bağlı hobbi, dənizçiliyin, keçən dəfə oxuyurdum bir kitabda, deyir, dənizçiliyin özü çox mədəni və özünə mədəni olaraq inkişaf elətdirməyə layiq görən xalqlarda inkişaf edir dənizçilik. Məsələn, Portuqaliya. Bax, balaca xalqlar gedib təzə qitə kəşf ediblər. Türkiyənin dörd tərəfi dənizlərlə çevrilidir. Bir də dənizçiliyi yoxdur. Piri rəisdən başqa. Qulduru yoxdur. Dəniz qulduru bura. Yəni indi dəniz qulduru türk olmayıb da, şey olub Şimali Afrikalarının. Yəni dənizçilik adətən nəsi qura bilməyib Türkiyə belə dünyada iz sala biləcək bir kəşf eləyə biləcək. Dənizin böyründəyik. Bir də dəniz mədəniyyətimiz yoxdur. Gedib uzaqbaşlı dənizin yanında Xəzərdə orada qazıb belə şey elədiklər restoranda balıq yeməyidi. Balıq yeyirik və Xəzərdə boğuluruq. Bəli. Dənizin böyründə yaşayan bir xalq gelir dənizdə niyəsə görə boğulur. Hamının üzdüyü bir yerdə boğulur. Yəni, üzməyi bacarmırıq. Uşaqlarımızı da üzgüçülüyə qoymuruq. Bəli. Çox qəribə bir şeyimiz var. Yəni, ya port şəhəri, amma port deyilik, megapolisi, yoxsa deyilik. Şirvanşahlar dövründə deyirlər ki, Şirvanşahların donanması olub. Amma bu donanma gəyib, ən azından Xəzərin o bir tərəfinə gəyib çıxmayıb. Eləməyiblər. Maraqlı olmayıb. Hala buralarda bir yerdə. Təsəvvür ki, içəri şəhərin qala divarlarının o biri tərəfdə heç nə olmayıb. Səhra. Və özümün fikirləşirəm, bu qalanın bu tərəfinə baxan adam darıxmayıb. Deməyib, hala tikey də bunu buradan oyana da. Gələ ümidlə burada da yana. Qalalar arasında belə bir şeylər olub da. Qalalar olub. Ramana qalası, Maştağı qalası, filan qalası, Buzona qalası. Bunlar bir-birlərinə xəbərləşiblər. Düşmən gələndə yandırır, çıraqqalada yanıb. Çıraqqalada yandığını görür bu birisi. Bir-birinə məlumat düşmən gəlir. Ola Stepan Razin dəniz yoluna girib Bakıya. O Razin dediyimiz o Bakıxanov mağarası var. Orada məskunlaşıb. O Xəzər ora qədər olmuş da yəqin ki o vaxtı. Orada məskunlaşıb. Yağmalayıb ətraf kəndləri çıxıb gedib. Mən sənə əmin eləyirəm ki, o qalanın içində qalandan bəlkə də heç bundan xəbəri olmayıb ya da heç çıxmayıblar bayra. İki nəfəri götürüb aparacaq. Rusların o Qafqaza girməyindən bağlı bir dənə şey var. Deyir, Kür çayına giriblər, Bərdəyə qədər gəlib çıxıblar. Oğlum mənə 4-cü sinifdə oxuyurdu. Sual verdi ki, bir nəfər də demədi ki, abala, siz hara geyirsiniz? Demə, adamlar gəliblər, Bakın yanından keçiblər, giriblər Kürə, Bərdəyə dərəf gəliblər Kürlə. Cəmaat harda yaşayır? Həmişə insanlar ibtidaidən meşədə yaşayıb, çay qırağında. Əsasən çay qırağında yaşayıb. Şirin su mənbəyidir. Bir nəvər soruşmuyum ki, abala, sən kimsən? Bərdəyə çatanda deyiblər, Slavyanlar gəlirlər bilən müdafiə qurağda. Yəni, sonra görüblər. Çünki adamlar gedir də, gəmi də özü üçün balığı tutalasən. Mənim subyektiv yanaşmamdır ki, bu elə olar, balığı tutsan olar. Zibili bizdən uzaq olsun. Hara gedir? Bizim yağımıza gəlməsin, hara gedir geçsin. Məndən ötdü, qardaşıma dəydi. Belə bir atalar sözümüz var. Atalar sözü də elə-belə yaranmır da. Məsələn, Azərbaycanda kolxoz, saxoz niyə yaşamadı? Kollektiv əmək bizdə yoxdur. Fərdi. Tək başına. Girdim, güləşdim, utdum. Medal tək mənim boynum asıllardı. Futbolda sən qolu vursan, komanda sayılar axı. Bəli. Tək başına oynamırsan, tək başına. Bir kitab bayaq sənlə də müzakirə elədiyimiz bir kitab var. Çizginin dışındakilər Türkiyə türkçəsi ilə. Niyə bir insanlar istedadlı olurlar? Bəli. Orada məsələn belə bir hekayə danışır ki, Çinlilərin bu düyü əkinçiliyi onların feodalizmin orada yayılmasına imkan verməyib. Onlar çünki çox əziyyətli bir işdir, zəhmətli bir işdir və mütləq hansısa formada, yəni
icra eləyirlər də, amma fransızlar məsələn 3 ay qışı yatırmışlar. Bunun da həm də bir səbəbi odur ki, onlar o vaxt əkinçilik eləyəndə maksimum metabolizmalarını yavaşladıb, arıqlayırdılar ki, qışda nəsə tapmayanda bir şey olmasın. Və atasözlərindən misal gətirir. Elə bizim öz atasözlərimizə də baxanda onun kökünü görmək olurdu. Hər şeyi bir göyə bağlamaq. Sən ək, o barı verdirəcək, sən bilmirəm nə şey edəcək. Amma Çin atasözlərinə baxanda əkinçiliklə bağlı tamamilə yuxarıdan əlaqəsi kəsilmiş özlərinə baxa. Məsələn, deyir ki, 360 gün səhər günəş doğmadan əvvəl oyanan kişinin ailəsindən bar, bərəkət əksik olmur. Bizdə isə gedir, səndən hərəkət, məndən bərəkət. Və indi biz fikirləşirik ki, niyə, düzdür, onun başqa dil əsasları da var, amma asiyalılar niyə riyaziyyatda güclüdürlər, niyə çinlilər işləyir? Türkiyə, məsələn, deyir ki, Çin modelini gətirəcək. Yaqa, Çin modelini gətirəcək. Oranın çinliləri gətirəcək. Hədə bir 2-3 minli işləmə adı. 2-3 minlə də çox, yəni... Koreyalılar özü. İşləmə adətənə nələri var? Bunlar adamlar düyü əkmək o qədər əziyyətli bir şeydir ki, o suyu biraz əlavə buraxdığın nə bilim şey olmağı. Bu adamları indi fabriklərə gətiriblər. Eyni qaydada işləyirlər. Bunların mədəni irsidir işləmək. Bizdə işləmək o qədər... Sovet dövründə bir konstruktor avrarıydı. Legodan tamamilə fərqliydi. Sən onu şruplarını bağlayırdın, əl işi idi. Və ya taxta konstruktorlar vardı. Rəndəliyirdin, çəkici var idi, filan idi. Bu, insan əməyə öyrətmək üçün idi. Əmək dərsi deyilən bir dərs var idi. O, əmək otağında bildiyin dəzgahlar var idi. Taxta kəsmək olurdu, nəsə deşmək olurdu. Sovet dövründə belə bir məsələ olur. Və nəticədə biz Sovet dövrünü bəyənmirik, amma Sovet dövrünün belə bir xüsusiyyəti var idi. Yəni, o əl əmək, o bilirdi ki, insanı əməyə öyrəşdirmək lazımdır. Əgər o əməyə öyrəşməsə, avaraçılıqla məşğul olacaq və avaraçılıqla məşğul olma cinayət məcəlləsində belə bir maddə var idi. Tüfeyli həyat tərzi yaşamaq. Yaxşı maddədir. Maddə bax, tüfeyli həyat tərzi yaşamaq. Avaraçılıqla məşğul olsa, bunu yazırlar gecə məktəbinə, bu oxuyur, bunu yazırlar gecə siminlə, gedir gecə növbəsində işləyir, öyrənməlisən, sən işsiz qala bilməzsən. Get, dövlət sənə iş verəcək, işləyəcəksən sən. Ona görə bizdə belə bir şey var ki, dövlət iş versin, işləyim də. Sayıq dövrünün ən pis tərəfi odur ki, şəxsi iş, şəxsi mülkiyyət məsələsi yox idi, hər şey kollektiv idi. Sovet vətəndaşı. Hər şey sovet xalqınındır. Ümumi şey yoxdur. Bir dənə həyat yoldaşı özünün idi. Vəssalam. Övlad da sənə deyirdi. Yəni istədiyin vaxt övladı səndən ala bilərdilər. Norveç ümumiyyətlə bu şərqin və qərbin, daha doğrusu kommunizmin və kapitalizmin ən yaxşı şeylərini özünə götürüb cəmləşdirib və əslində onlar Karl Marxsız və Leninsiz bir sosializm qruplar. Yəni əsl bildiyin sosialist dövlətlər əslində. Yaxşı bir modeldir. İnsanlar işləyirlər. Bizim xalqlara hobbiyə ehtiyacımız var. Bizim hobilərimiz yoxdur. Yəni, mən Amerikaya gedəndə Los Angeles-da səhər saat 5-də neyini, mən çıxın durumda yata bilmirəm, səsküyü var. Cəmat, çünki həyat səhər 5-də başlayır. Və Amerikada səhər şovları saat 5-də başlayır, televiziyada və radiyada. Çünki bilir ki, biri qaçır, biri mağazasını açır, biri hərəkətdədir. Saat 11-in yarısıdır. Xəqani küçəsində İtaliya səfirini yeyirəm. Orada da müxtəlif kafeteriya mağazalar var. Əsnə 11-in yarısında bu adam obyektini açır. Tələb onu istəyir də. Çünki həyat saat 5-də başlamır. Bizdə səhər verişi saat neçədə başlayır? 8-də başlayır səhər radiyoları. Yəni 7-30-da başlayan varsa, o heç kimi işləyir. 7-30-da kim olar ya? Kim var 7-30-da yolda? 8-də başlayır. İş saat 10-da başlayır ümumiyyətlə. Gün orta. Gün orta. Saat 10 saat gün ortada, səhər döyür. Çox pis iş saatı gec başlamağa. Hə. 5 saat çıxmış ama qaçırlar ki, deyim, burada qaçmamaq günah deyir. Artıq hamı qaçır. Bizdə qaçış şeyi yoxdur. Səhər idmanı, səhər rutinimiz yoxdur. Səhər rutinin təşkil olması bir hobidir. Yəni, gəzintiyə çıxın, biraz beynim açılsın, girmiş deyim, işimi görüm. Özəl iş görmək, fərdi sahibkarlıqla məşğul olmaq şeyimiz yoxdur. Biz nə deyirik? Biz ona görə universitetdə, məktəbdə uşağı oxuduruq ki, əlində diploma olsun, bir yerə girsin işləsin. Nağdı girsin işləsin. İş qursun, yox ha. Kiməsə işləsin. Və başlayırıq,
başqa insanların uğur hekayələrini oxumağa. Halbuki uğur hekayələri fərdidir. Məsələn, Bill Gates'in anası IBM'de işləyib. Bu adam proqram təminatı ilə tanış olub. Ortam söhbəti vardı. Yəni, Bill Gates'in uğur hekayəsi mənə və sənə keçmir. Çünki mənim anam IBM'de işləməyib. Şifer kombinasında işləyib. Mənim öz yolum var. Biz deyirik bu şeyliyətə, uğur qazanan insanların 100%-dən 2% uğur qazanır, 98% uğur qazanmır. Bizim səhvimiz nədir? Biz nə edirik? Biz 2% uğur qazanın hekayəsini oxuyuruq. Əslində biz 98% oxumalıyıq. Çünki uğurlar identikdir. Hər adamın öz uğur hekayəsi var. Səhvlər isə ümumidir. Hamı eyni səhv eləyir. Biz səhvi oxumuruq. Ancaq uğurlu. Ancaq uğura baxırıq da. Bu belə elədi, mən də. Okey, yəni Tural bu verilişi aparır, mən də belə bir şey eləyim. Əli podcast eləyir, mən də podcast eləyim. Elə podcastdır. Amma mənim kimi eləmədə, elə radio veriliş, mənim kimi eləmədə, qardaş. Sən nə danışırsan orada? Danışdığın nədir? Sənə niyə qulaq asmalıdır? Hansı fərqivə görə qulaq asmalıdır? Mən adi radiodan, blogdan danışıram. Da. Yəni, sən fərqli nə edirsən? Bunun fərqini eləmək üçün sən sevməlisən. Ona görə məktəbdə uşaqların valideynləri, əgər uşaqları bu cürsə, o uşaqlar mütləq bir hobiləri olmalıdır. İdman ola bilər. Enerjisini orada şeyləsin. Rəsim ola bilər, mahnı ola bilər, rəqs ola bilər. Kodlaşdırma və proqramlaşdırma olar. Yəni, o zaman o uşağın vaxtı qalmayacaq. O partanı divara çırpsın. Və güclü xarakterli uşaqlar böyütməliyik. Ən qorxaq uşaqlar yalancı uşaqlardır. O sinifdə ən çox qışqıran uşaq var, avtoritetli uşaq. Əslində sinifin ən qorxağı odur. Ona görə qışqırır. Sadəcə biz uşaqlarımızı şəxsiyyət kimi böyütmürük deyə onların təsiri altına düşür. Biz uşağımızı şəxsiyyət kimi böyüdəndə və uşaqlarımız ona tabi olmayan da o qışqırana. O qışqıran sakit duracaq. Bir metoda deyim, üsulu deyim. Bir nəfər deyir ki, mən belə vuraram, Vur. Vur, cavabını alacaqsın. Həmin adam geriyə addım atır. Qorxur. O adamı ki, saxlayırsan, dava eləyəndə, başlayır belə, həmin adam qorxaq adamdır. Buraxın məni, daha çox qışqırmağa başlayır. Buraxın məni, bir şey eləyəcəm. Sən onu burax. Heç dinləməyəcək. Heç dinləməyəcək. Adam vurmaq asan bir şey deyil. O adam qarşısında direniş görmədikdə, daha çox şey olur. Biz uşaqlarımızı bu cür toksik ailələrdə böyümüş, günahı deyil onun, valideynin olması, o cür uşaqlara direniş göstərməyi öyrətməliyik. Sən ona tabi olmayanda qışqıracaq, görəcək, heç kim ona fikir vermir. Necə deyir, uşaq ağlayanda fikir verməyin. Deyir, mən istəyirəm. Baxırsan belə, heç nə, üzü çöndərirsən. Baxıb görəcək ki, ağlamağının xeyri yoxdur. Sakitləşəcək. Bu da eyni şeydir də. Primatdır da. Primatdır. Valla. Məməli. Məməlidir də. Səs salır da. Diqqət cəlb edir. Heyvanlar aləmində bu var. O bizə də keçir. Biz daha çox səs salırdıq ki, qadınlar bizə diqqət eləsinlər. Ki, cütləşək. O onun ibtidai instinktidir. O diqqət cəlb eləmək istəyir. Çünki onun diqqət çatışmazlığı var. Özü diqqət görmüyüb. Ay, sağ ol. Başqa adamdan diqqət istəyir. Burr, maşınlar keçirlər. Nədir? Bir adam niyə burr eləyən maşını alsın? Diqqət. Şey də var da, bu psixologiyada. Freudun deyəsən təlimlərində var idi ki, bir qadın əgər bir oğlanı doğrudan çox sevirsə və onun üçün bu intihar həddinə də gəlib çatdırırsa bu sevgi onu, o atasından kifayət qədər sevgi görməyib. Bəli. Bu qarşısındakı oğlanı həm də ata əvəzi istəyir. İstəyir ki, onu qorusun. Ümumiyyətlə, qadınlar atalarına bənzəyən kişilərə vurulurlar. Bəzən onlara bir deyir ki, sən bu sən döyürsən, bundan necə yaşayırsan da? Atasının döyürsə sevir. Döyürsə sevir məsələsidir. Qızım, məsələn, mən səni niyə vururam? Çünki istəmirəm sən belə olasan. Mən axı səni çox istəyirəm. Qızını döyməyən dizini döyər. Ay, sağ ol. Qızını oxutmayan dizini döyür də. Hə. Məsələ odur. Və son hobim buydu. Bu Mars Rover'dı. Çətin idi. Üstündəki günəş enerjisi. Günəş enerjisi ilə gəzir.
Amma çətin oldu. Şey eləmədi, davam eləmədi. Əl incəliyi istəyir də. Hə, mən əlin kobuddur. Heç, məncə də hə. Xiyarza soyan bura. Doğrudan. Qabıqla bir yerdə. Qabıqla. Xiyarın yarısı qabıqda getdi. Çətindir. Əl qabiliyyəti. Halbuki pianinoya getmişəm. Hmm. 7 il amma motorika. Yenə. İstənə aldı motorikadır da bu. Yəni uşaqları belə xırda şeylərə öyrətmək lazımdır. Məsələn, keçən dəfə sənə deyirdim ki, müəyyən bir şey düzəldilən Lego yox, ümumi Lego alırsan. Mən uşaq ondan şey düzəldən almışdım, amma indi ümumiyə keçəcəyik. Hə, hə. O özü üçün istədiyi şey düzəldir. Amma Legoya gedəndə mən özüm üçün baxıram və çox qəşəng şeylər var. Hə. Adam xoşuna gəlir. Şeyində oyanır da səndə bir uşaqlıq şey oyanır. Uşaqlıq oyunu nəsə düzəltmək istəyirsən. Bizim bu tərbiyə mövzusunda danışdıq. Əslində hobi bir tərbiyədir. Bizim uşaqlarımızın bir hobisi. Məsələn, görsən, desən 7 il pianinoya getmişəm də. Çünki yer yemişən Türkiyədə hamı elə bilir ki, bizim ailələrin hamısında piano var və hamı gedir musiqiyə. Bilmirəm o fikirlər hardan yaranıb onlardır. Kim deyib ki, bizdə hər ailədə bu var? O vaxt hamı... yəqin ki, bura gəlib təzə-təzə ayaqları açılanda. Sovet dövründə belə bir şey vardı. Uşaq musiqiyə gedir, nağaraya gedən var, tara gedən var idi, nə bilim, pianinoya gedən var idi falan. Adamın da xoşuna gəlir onlar elə deyə. Dedi sən hə hə Allah, hə elədir. Biz musiqidən daha yaxşı başa düşürük də onlara. Bizim musiqidən daha yaxşı başımız çıxır nəinki onlar. Şimdi bizdə Üzeyir Hacıbəyov var da. Yani. İstənə halda bu təsiri var. Yani o dönəmdən də Üzeyir Hacıbəyovun yetişməsi özü bir... Bizdə opera adətən ənəsi var, hə, yoxdur, hə, klasik hə, musiqi var. İndi... Bax da Şərqin ilk dramı və ilk teatrı bizdə olub. Yani, yoxdur. Hə, onlarda yoxdur deyə. Onlar bizdən belə ilhamlanırlar, bizdən belə qaynaqlanırlar. Yəni, Türkiyənin bir türkü mədəniyyət var, o da ki, obalarda, Anadolu'da yayılmış bir şey. Köçəri mədəniyyət. Köçəri mədəniyyəti. Yəni, Türkiyə axı mərkəzləşib öz qərbinə və qərbdə də Osmanlı İmperiyası zaten bir şey Balkan yarımadası imperiyası. Anadolu daha məhsuldardı musiqi cəhətlərin, aşıq havalar zadı bir musiqi adətənə nəsə ortaya qoysun, nəinki şey. Adi Türkiyənin rakı belə Anadolu rakını tanıyırıq da hamımız və dinləyirik. Hə, yəni Türkiyənin qərbi ucuz popdan başqa bir şey çox da çıxartmayıb. Deyirəm də Osmanlı İmperiyası Balkan yarımadasında yaranıb. Yəni onun mərkəzi Balkandır. Hətta uzun müddət 2-ci Abdülhəmidə qədər Anadoluya sərmayə çox az qoyardılar. Daha çox bu tərəfə. Balkanlara bu paşaların bir çoxu Xarvat, Sloven, Slovak əsilli olub, Balqar əsilli paşalar olub filan. Yəni daha çox Balkan yarımadasına daha çox önəm veriblər. Hətta Konstantinopolu tutmamışdan öncə Balkan yarımadasında artıq bir neçə yer tutmuşdular onlar. Yəni prinsipcə çox xoşladıqları bir yerə ərazi olub. Mən belə dediyim budur ki, düşündüyüm daha doğrusu budur ki, bizim xalq olaraq bir hobimizin olması lazımdır. Biz başa düşməliyik ki, hobi sabah işə də çevrilə bilər, çevrilməyə də bilər. Bu xəttatlıq ola bilər. Görsən, Axundov Mirzə Şəfin Fazeyin yanında xəttatlıq öyrənib. Yaxşı yazı yazmaq, qəşəng. Kaliqrafiya. Steve Jobs kaliqrafiya ilə məşğul olduğuna görə iOS-un və ya MacOS-un dizaynı və qrafikası adamın gözünə xoş gəlir. Çünki adam kaliqrafiya ilə məşğul olub. Bəli. Hobisi olub da. Məhz elə şeylər insanda bir ikinci bir işıq açır, ikinci bir yol açır. Sən artıq dizayna gedirsən. Fotoqrafiya ilə məşğul ola bilərsən. Rəsimlə məşğul. Yəni, ilk olaraq birinci özünə verdiyin sual və ya öz uşağınla maraqlandığın zaman sual, bu uşaq nəyi sevir? Və ya mən nəyi sevirəm? Ondan sonra artıq sən bu hobilərə keçəcəksən. Mənim daim oğlu marka yığırdı. Bir hobisi var idi. Ümumiyyətlə, Sovet dövründə marka yığmaq ənənəsi vardı. Hə. Çoxlu sayda markaları vardı. Sonra kiməsə verdi, getdi. Uşağı da bilmirik nədir bu marka. Marka kitabçası var idi, orada müxtəlif markalar var idi. Hə. Mənim oğlum biraz yığdı, sonra dayandı. Başa düşdü ki, onun deyil. Özü də uşağa sərbəstlik verəndə... Öz-öz yolunu tapır. Öz tapır, eyvallah, deyir. Su axar çuxurun tapar. Hı. Bugün çoxlu atalar söz dediyi bu artı. Hə. Uşaq geri onu tapır. Yəni, onu deyirsə... Tez elə gəl bunu, marka yığ, marka yığ. Sən mütləq marka yığmasın. Yığmaq istəmir də yəni. İstəmir. İstəmir.
Yəni o cür videolara təəccüblənmək və polisə demək ki, o uşaqları tutun, 15 sutka salın, ağlanacaq. Valla ağlanmayacaq. 14 yaşına qədər bu adam tərbiyə almayıbsa, 15 sutka ilə ümumiyyətlə daha da pozulacaq. Bu, adətən bu sözü deyənlərdə heç vaxt içəridə olmamış insanlardır. Sonra bilmirlər heç 15 sutka nədir və 15 sutkada sən kimlərlə qarşılaşacaqsan, hansı münasibətlə qarşılaşacaqsan, oradan çıxanda hansı fikirlə çıxacaqsan. Sən 15 sutka ona həbs verəndə onun o əxlaq və davranışı ilə qurur duyacağı bir şey versən ona, hə? O çıxıb deyəcək ki, mən yatıb çıxmışam. Bizdə yatıb çıxmaq qurur duyulan bir şeydir. Bizdə qayda pozmaq fəxr edir. Fəxr edir. Gör, qaqanın nağar acaq. Bacağına can qurur. Bacağına can qurur. Qayda pozmamaq. Deməli, bir vicdan deyilər. Tərbiyəsi də lazımdır adamlara. Ay, sağ ol. Gəldik verilişimizin kulminasiya nöqtəsinə. Vicdan. İnsanın özünün bir vicdanı olmalıdır. O uşaq sənə xahiş eləməyib ki, mənə dünyaya gətir. Gətirmisən? Niyə dur da? Məşğul ol. Məşğul ol. Başqalarının həyatı ilə yaşamaq lazım deyil ki, onlar gözlü, anam gözlür, anam nəvə görməmiş, ölməyəcək. Dəlisiz siz. Xəstəsiz siz. Bu uşağın sonraki taleyini düşünmürlər. Uşaq dox. Allah bərəkətini yetirəcək. Qulum, bu nəzir qutusudur. Allah oturub yuxarıda ki, bu Akif, bir də Akif olsaydı. Bir də ona bərəkət verəydim. Bərəkətimi verərdim. Dəlidirlər. Valla. Yəni, psixozdur bu. İnsana, keçən dəfə göstərirlər ki, 14 yaşında uşağa elçi gediblər, nişan eləmək istəyiblər. Polis girib, valideynlərlə danışıb. Bunlar da ki, yox, nişan zədə olmayıb, elçi gəliblər. 14 yaşında uşağa necə elçi gələ bilərsən, isə? Pedofildirlər də. Yox, yox, 14 yaşında uşağa elçi getmək mədəni pedofilliydi də. Bunu bir qərar verəydi. Pedofil. Sən uşağa pis gözlə baxırsan. Deyə, sən nə fikirləşdirsən ki, yox, yetkinli yaşına çatacaq, sonra evlənəcək. A, bu uşağın həyatı yoxdur, özü qərar verməyəcək. Ya, bala, mən mal deyiləm, mən özüm qərar verirəm. Ərə gedirəm, yoxsa yox. Əşya kimi baxırlar da, qız aldıq. Kartof alırsan, qardaş. Bu, problem babudur. Axundov, Zərdabi, Cəlil Məmmədquluzadə mübarizə aparıblar. Axırda da deyiblər ki, düzələn döyür. Düzələn döyür. Kemal Dövlət Mehdiman, deyilmə, düzələn döyür. Ümidim azdır. Maraq yoxdur çünki. Və bir daha minə məzələrik. Ha, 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 ha. Sənin bir... O qədər sıxıntın var, köklü sıxıntıların var cəmiyyətdə. Hmm. Qəribi bəyənmirsən. Amerikanlar avaradın arkamandı. Avropalılar tərbiyəsiz də əxlaqsızdı. Hamısı fahişədirlər. Hə, hamısı fahişədirlər. Ərəb dünyanın ən böyük kitabxanasının, özəl kitabxanasının Dubai əmiri açır. Ərəblər pintidirlər. Pintidirlər. Ərəblər millət döyür. Ərəblər, hə. Siz nə vaxt natsist oldunuz adam? Çinlilər hər şeyi yiyir, çirklidirlər. Hə. Yaponlar bilmirəm nədirlər. Ruslar filan şeydir. Ruslar alkaşlılar, indilər iyi verirlər. Aqa, bildim, sən də yaxşısan. Sən də əlasan, zorsan. Yəni, sözdən başqa nəyin var? Hmm. Tostdan başqa nəyin var? Yəni, didin də tostu. Biz bomba xalqıq. Və gənclərini xoşbəxt eləyə bilirsənmi? Qızla oğlan... Yenə məcburi 20-25 illik kreditlərlə evlənmirmi? Mənasız şadlıq sarayların yoxdurmu? Oğlanı cəmiyyət əzib yükün altına mindirmirmi? Evin olsun, evin olsun. Yoxdur evin. Evim yox, kirayə qalırım. Sənin üçün nə fərqi var? Sənin üçün nə fərqi var? Yox, özümüzünkü. Özümüzün evi olsun. Bura yox, bura yığırlar adamı. Adam gedir, girir kreditə və heç kim fikirləşmir ki, bu 25 il ərzində krediti necə ödəyəcək? Sata öz evidir, deyir. Sata öz evidir. Elə bir ki, qalmırsan kirayədə, Əhmədə kirayə vermirsən, dövlətə versən də. Dostum, evin başına 100 dənə şey gələ bilər.
ya da sən rahat yerdə mi yaşayırsan? Gedib iş yerinə ya da şəhərin mərkəzinə çox uzaq bir yerdə ipoteka ilə ev almaq mənə qəribə gəlir. Amma bilsən özdə necə? Öz rahatlığından yox ha, həyat keyfiyyətindən keçirlər. O ev sənə pul qazandırmırsa fəsə? Yaxşı tikilməyən, yəni bir də Allah eləməsin, zəlzələdə dağılacaq. Hamının babələ sıx yaşadığı, havası pis, suyu pis, ışığı tez-tez kəsilən, internet xətti olmayan, yolları palçıq. Əsas olaraq küpçəsi olmayan bir ev almışsan. Divarları bu nazilikdə, damı bu qədər alçaq yerdə gedir, yaşayır. Deyir ki, mən ipzatı öz evimdir. Özəl, mənimki. Mən kirayələrdə yaşamaq istəmirəm. Bütün dünya kirayədə yaşayır. Yəni... Yox, ayıb bir şey deyil, kirayədə yaşamaq. Valla ayıb deyir. Valla ayıb deyil. Əgər sən bir evi alırsansa, birincisi baxmalısan, bu ev sənə nə dəyər qatacaq? Mənim... Sənin ora xərclədiyin puldan başqa, gedəcəyin yol, işıq, su, xərcləri qoy üstüsə... Mən indi kirayədə qalıram. Balkonumla dəniz arasında heç nə yoxdur. Hı-hı. Mən o balkonumda oturub, qəşən üydülmüş kofemi içəndə, mənim qohum məqrabamın bir dənə narahatçılığı var. Bu əli də bir dənə özünə vasaydı, dərdimiz qalmazdı. İstəmirəm də. Yəni, zaten kirayədəyəm. Mən dizimin altında duman oturub bir şeyi sıxallaya-sıxallaya Xəzərə baxıb çay içirəm, kofi içirəm. Bəzilərinin belə bir təhlükəsi var ki, sabahları kirayə verən adam gəlib, orada da bir ədalətsiz insanlar olur da. Səni evdən çıxartmaq üçün, oğlumu evləndirirəm, səni evdən çıxartmaq üçün iki gün vaxt qoya bilər. Ədalətsiz davranışdır. Yəni, insan bir vicdan olar. Da. O da tapmaq məsələsidir. Hə. Elə adam var ki, 3-4 evi var və o evi sadəcə biznes məqsədi ilə istifadə edir. İndi mən məsələn Türkanda, Höfsanda, Mərdəkanda Hı-hı. baxıram evlərə ki, heyət evi də qəşəng Hı-hı. öz istədiyin kimi deyirlər, ah, nə danışırsan? Deyirəm, sən harada qarsan? Yasamalda. Deyirəm, aqa çox yaxşı deyə oralar Yasamaldan. Hı-hı. Harada qarsan? Xırdalanda. Çox yaxşı deyə Xırdalandan. Əlbəttə, mən havası var, hava, nəfəs çəkə bilirsən orada. Səs təmizliyi var. Səs təmizliyi var. Adamlar oranın sakinləridir. Qonşuluq az da olsa Höfsanda, şey var. Höfsanda Sovet dövründən qalma o qonşuluq şeyi var. Yaxşı o qalıb, bir şeydir. Hə, cəmat indiyənə qədər balkondan bir-birinə söhbət edirlər. Necə sən var, telefonla ola bildin? Yəni, o balkon WhatsApp-ı məsələsi indi də aktualdır. Bir qonşuluq şeyi var. Əlaqəsi var, hamı bir-birini tanıyır. Mən Höfsanda, uşaqlığım Höfsanda keçib. Mən Höfsandan ev alanda ipotekaya. Dedilər ki, oyda, sən Höfsandan ev almışsan. Dedim, okey. Bir bina o bir tərəfdə bacım qalır. Məktəbin arxasında biz qalırıq. Məktəbin qabaq tərəfində mənim ata evimdir. Səmagilin isə evləri, ona bitişik binadır. Yəni, İdeal yerdir ya. Yəni, mən sabahları ərə gedəndə uşağı anam gilər rahat qoya. Bir də Yasamaldan Hövsana gətirib uşağı qoyası da öyrəm də. İdeal yerdir ya. Bacım burada, anam burada, qaynanam mənim burada. Mənim axşam 3 fərqli yemək seçənə idi. Hayısə olam, amma bugün peraşki istəyirəm misal üçün. Düzdür. Hə, bu idealım da budur. Evim 100 kvadratdır. Mən evi alanda orada 100 kvadratın içərisində 3 ailə qalırdı. 3 qardaş idilər. Hər otaqda biri qalırdılar. Ev remontsuz idi. 88-ci ildə nə divar kağızı idisa, o idi. Mən o evi 35 min almışam. Çox yaxşı investisiyadır ya. 100 kvadratlıq bir yeri mən 35 min almışam, ipotekasını bağlamışam. 35 minin neçə faiz idi də? O vaxt 7 faiz idi. 8 faiz idi ilkin ödəniş. Dövlət ipotekasını almışam. 8 faiz ilkin ödəniş edəmişəm. 10 neçə min pul verdim mən ona. Yerdə qalan məbləğini 25 illik götürmüşdüm. 8 ilə bitirdim. İndi mən o evi satsam, 120-130 minə satacam. Əməlli başlı yaxşı investisiyadır. Amma satmıram. Çünki mən aşağıda Zauru tanıyıram. Meyvə şey satan. Zaur mənə filan şey, telefon məndə. Zaur mənə filan şey gətirə bilərsən. Hə, uşaq bugün götürəcək. Uşağım evdə tək qalacaq. Valideynimə deyə bilərəm ki, gəl bizdə qal. Uşaqla qal, mən işə gedirəm. Ətrafda
tanımadığım adam çox nadirdir. Çoxsunu tanıyıram. Hamısından bir yerdə böyümüşük, futbol oynamışıq, dalaşmışıq və s. Bir komunitidir də. Mən niyə şəhərin mərkəzində gəlir? Adını çəkdiyimiz kitabın ilk başlama nöqtəsi də şeydir də. İtalyanların Amerikaya köçən ən uzun yaşayan ömürləri olan xalq olmaqlarının əsas səbəblərindən biri qonşuluqdur. Hə? Adamlar hamı qədər kərə yağı yiyirlər, hamı qədər donuz əti yiyirlər, yağlı yiyirlər, hər şey. Pizza stres yedir, də var. Hə. Bir də qonşuluq bir-biri ilə nəsə bölüşməyə münasibət onları dinc saxlayır. Deməli, ata evim Övsanda məhəllədə köhnə qonşularımızın deməli 90-80-90% həmin adamlardır. Həmişə onları görürəm həyətdə. Həmin adamlardır. Övladları ilə münasibətlərimiz olub. Ümumiyyətlə qonşular tamam. Yəni, ISO. O, həqiqətən onun insana müsbət təsir var. Yəni, mən sabahları, hə, o evi sata bilərəm, ipotekaya ilkin ödəniş eləyib, yasamalda ev ala bilərəm. Amma mən oradakıları kaktusdan bu tərəfə yaşayan dağlı qohumlarımdan savayı, onların da hamısını tanımıram. Mən orada heç kimi tanımıram. Bildin, mənə niyə gəldim bura? Yəni, bilsən, bu biraz konservatizm sayıla bilər də. Amma mənim üçün Hövsan ən idealıdır. Mən şəhərdən şəhərə 40 dəqiqəyə, 60 dəqiqəyə gəyirəm. Hövsandan şəhərə 30 dəqiqəyə gəyirəm. Mərdəkana getmək Xətaydan nədir ki? Nədir ki? Yəni, zatən biz deyirik, Amerika. Amerikada heç kim şəhər mərkəzində yaşamır. Hamı şəhər kənarı yaşayır. Maşınım var, gedib gələcək sənə. Komunikasiyam, logistikam varsa... Səsli kitab, podcast... Logistikam varsa... Dün, sən quş səsinə qulaqsın. Yəni, mən quş səsinə qulaqsın amma. Yox, məsələn, bir şey deyim də. Məsələn, Hövsanda elektrik qatarı işləyirdi əvvəllər. Şəhərə mərkəzinə elektrik qatarından gəlmək olurdu. Əgər günü sabahları elektrik qatarı bərpa olunsa Hövsanda, mən maşınımdan nadir istifadə edəcəm. Çünki elektrik qatarından gəlsin 28-ə, oradan qatarı dəyişib, metroya minsəm, yasamalıyam. Mən niyə maşın sürüm şəhərə? Sən, biz həmişə efirdən danışanda deyəndə insan yönümlü şəhərlər babudur. Ki, qatarlar da indi çəkilən qatarlar əladır. Aha, sürətli gəlmək. Sonqayətdən, Bakıxanovdan 12 dəqiqə 28-dəsən. Bakıxanovdan şəhərə maşınla niyə gələsən ki? Bizim söhbətkahın əməkdaşı Fərid o qatardan istifadə edir və hər dəfə gəldir ki, rəis, yaxşı ki, bugün maşınla gəlmədim işə. Yaxşı ki, bugün maşınla gəlmədim. Hər dəfə deyir. Vaxtın olur, ya, çox şey. Qatar əladır. Aha, çox şey, vaxtın olur. Yəni, insan daşıması. Mən görmüşəm, adam Cenevrədə yaşaya-yaşaya Milanda işləyirdi. Yəni, Milana işə gedir, axşamda qatarla təzədən Cenevrəyə qayıdır. Yəni, daşımalar. Mən çox böyük məmuniyyətlə, əgər qatar, yox, sürətli qatar olsaydı, mən İsmailiyyə köçüb yaşayardım. Mən orada yaşayardım. Orada? Valla, həyət ev alardım qəşəng. Qəşəng həyət ev alardım. Mənim üçün uzaqdır. Meşənin içərisində. Qatarla da, bir saata qatar məni şəhərə çatdırırsa, mən bir saata yasamalıda, şəhərin mərkəzində olacaqsa, ki, müasir qatar sistemi ilə bu mümkündür. Mən oturum nə qədər şey yox. Maşında axı ancaq oxuya bilmirsən, dinləyirsən, amma oxumaq da lazımdır da, göz yaddaşı üçün. Avtomobil idarə edənlərə yaddaşı zəifləyir bu arada. Elmi təsdiqlənmiş fakt. Çünki gözlə heç nə görmürlər, ancaq oxuyurlar və eşidirlər. Bəli. Göz yaddaşı önəmlidir. Yaddaşın inkişaf eləməsində göz yaddaşı önəmlidir. Onlar ona görə sağa dön, sola dön komandalarla yaşayırlar da, bildin? Bu məsələdir. Ona görə məsələn insan yönümlü şəhər olanda nə olur? İnsan daha çox özünə vaxtı olur. İndi bizə qulaq asanlar deyəcəklər ki, bir çörək dalımınca gedim, yoxsa hobbimlə məşğul olum. Bir dinləyicim var idi, taksi sürücüsü idi. Paralel olaraq kodlaşdırma ilə məşğul idi. Proqram yazırdı. Sonra bir qran tutdu, Rabitə İnformasiya Texnologiya Nazirliyində. Proqramlaşdırmanın dalınca getdi və taksinin daşını atdı. Yəni, bir işlə, məsələn, Udemy-dən yaxşı pulsuz kurs götürmək olar. Mən İspan və Alman dilini paralel öyrənirəm. Nə, sənə şey deyim. Deməli, muy bien. Söyüşlərə öyrətməyim mi? Yox. Deməli, proqramda bu suda maraqlı bir dənə şey var. Sən neçə faiz öyrənmirsən, onun sənin statistikasını deyir də. Ki, sən
nə qədər dil öyrənmisən və burada sən şeyləri də, səhvləri də düzəldirlər. Məsələn, deyirsən, kommunist var burada da belə bir şey. Deməli, burada da bir dənə reklam çıxmasa yaxşı ol. Deməli, mən ispan dilini 4% bilirəm, 26 söz öyrənmişəm. Alman dilini 3% bilirəm, 24 söz öyrənmişəm. Belə-belə gündəlik 15-20 dəqiqə vaxtım gedir. Ya maşında, ya evdə olanda. Beyin üçün möhtəşəmdir. Hə, 15-20 dəqiqə ingilis dilində eləyirəm paraleldə. İspan dili və alman dili. İndi istəyirəm şey öyrənəm. Yapon dili. Orada bu suda yapon dili var. Bir gün də. Ay, yox, elə zət edir. Hobilərimdən biri budur. Mən, Barcelona'ya gedəndə Hola, Quetal, Escantando. Kişi cinsində Escantandodur, qadın cinsində Escantandadır. Nə bilim, məsələn, şey, belə bir söz var. Vale söz var. Payexili də, yəni getdik sözü. Sən demə, Argentinada o dale. Dale, don dale. Əslində, ispan nə getsə, kökünə getsə, vale, don dale de, bildin? Yəni, ispan dilində 26 sözündən oran tarixinə girir. Vallahi be. Sen de bu söz vale Argentina'da dale imiş de. Mahnı da var idi. Ha, dale don dale. Ha. Şeyde Meksika'da saledi aslında o söz. Bilmiyorum, farklanır. Puerto Rico'da başka cür değiller. Ay, lezzetli de. Meşguliyetli de. Yani, yaxşı o bir. Ha ha. Valla beynimi şeylemek için de. İstirəm indi Udemy'den bir tane kodlaştırma kursu götürüyorum. Swift'te nesə kodlaştırma. Özüm üçün, pul kazanmak için yok. Beynim işlesin. Görün bunu necə. Görürsən, mənim də öyr, bıraxacam geçsin də. Çünki mən biraz riyazi yönüm zəif olub. Mən daha çox humanitar düşüncə olmuşam və mənə o istiqamət eliblər. Riyazi yönüm çox zəif idi. Onu inkişaf elətdirmək üçün, məsələn, mənim oğlumda riyazi tərəf güclüdür. Sən oğlunun üzündə bir dahili şeyi var. Bir sən necədir, belə şeydir təmkin, də. Üzünə baxırsan, deyir ki, bir dəqiqə mənə buraxın, haqqa verəcəm. Gözləyin, kod yazırsan, avzaqlatacağım. Ümumi Respublika informatika olimpiyadasında ikinci mərhələyə çıxıblar, komanda olaraq. STEM olimpiyadasıdır fevralda, ingilis dilində STEM olimpiyadasıdır. Apreldə ingilis dilindən olimpiyadasıdır, Cambridge'nin. Sonra final mərhələsi Londondadır onun. Yəni belə aferin. Uşaq ona görə onun dalaşmağa vaxtı yoxdur. Partanı belə dağıtsın da eləsin. Düz liseylər də o liseydir. Çünki məktəb müəllimləri işlərini sevirlər. Əslində məktəblərin özəlləşdirilməsi və müəllimlərin də yaxşı pul alıb özlərini yetişdirməsi problematik bir şey olmayacaq. Mən keçən dəfə Pərviz Əzimovla söhbət eləyirdi bu məktəblərin özəlləşdirilməsi ilə bağlı. Burada böyük bir problem niyə təhsil hüququnu hamının əlindən alırsan məsələsidir. Amma real həyata baxsaq, rayonlarda, kəndlərdə belə hamı öz uşağını 2-3 də repetitorun yanına göndərirmi? Göndərir. Nəticə itibarilə yenə təhsil pulsuz deyil ki, təhsil pulludur. Həmin pulu məktəbə xərcləmək də bir yoldur əslində, amma bunun çox ciddi bir sosial qarşıdurması olacaq. Bizim ixtisaslaşmamız lazımdır. Misal üçün, bölgələr üzrə ixtisaslaşsa, ki, məsələn, bizim Sumqayıtda sənayət parkıdır, texnologiyadır. Deməli, texnologiya yönlü məktəblər Sumqayıtda eləmək lazımdır ki, oradan o tərəfə adam yetişsin. Necə silikon vadidə necə sən Stanfordda necə yetişirsən də Stanford qulağın dibində silikon vadisidir. Bilin. Washington nədir? Hüquqşünaslar, məmurlar, Ankara. Siz orada texnologiya, Washingtonda texnologiya proqramçı yoxdur, hamısı gəlir hüquqşünas oxuyur. Eyni şey məsələn sən mənə deyə Almaniya və Britaniya haqqında deyə bilərik də. Yəni baxmaq lazımdır. Məncə məktəblər ixtisaslaşmalıdır. Qərb zonasından proqramçı çıxmırsa, nadir çıxırsa, burada daha çox humanitar fənlərdirsə, ora eləyirsən. Riyazi düşüncə uşaqları daha çox Naxçıvandan çıxır. Naxçıvanların riyazi təhkürləri güclüdür. Ən güclü riyaziyyatçılar, texniki alimlər Naxçıvandan çıxıbsa, oranın texniki təmayülü eləyirsən. Yəni, bir zonaya bölsək,
bir hər kəsin bir imkan versək, yəni texniki baxımdan, üstəgəl məktəb əlaqə və heç bir məktəb bizə ideal təhsil verə bilməz. İdeal təhsili biz özümüz özümüzə veririk. O bizi elmlərlə tanış eləyir. Valideynlər bizdən söhbət eləyir. Və valideynlər bizdən söhbət eləyəndən sonra biz ixtisaslaşmaq üçün artıq başlayırıq öyrənməyə. Yəni, peşəkar kimdir? Öz işində ixtisaslaşmaq üçün bu işin dərininə girən adamdır. Peşəkar kadr istəyirik isə işin dərininə gedən adamların necə yetişdirdiyimini bilməyə istəyirik. Ona görə insanların hobisi olmalıdır. Hobi həm də görsün, deyilmə, Əbdülhəmid xarratlıqla məşğul olub. Yəni, sabah Sultan olmasa, taxta oyub düzəldib satacaq da. Sultan Süleyman zərgər idi. Hamısı da fokusla bağlı bir şeydir, ya, qəribədir. Fokus qabiliyyəti o Deep Work kitabında deyildi kimi, Colin Newport. Necə vacibdir? Məsələn, United Coffee Beans-ə gedəndə Pərvizin kofe qovurmağını görürəm. Necə oradadır da, ancaq orada. Özü də qovrulur. İstidə. Hə, o kofi qovurmaq... kofi qovurmaq özü bir işdir. Sən elə eləməlisən ki, çox yanmasın, çox çiğ qalmasın. Əməli başı peşədir. Peşədir də. Yəni, bu işin dərinliyi eməkdir. Oxuyub edirlər, olar. Hə, doğrudan. Pərviz oxuyub da. Pərvizin sertifikatı var, hansı ki o tələbə yetişdirə bilər. Mövzu da yaxşı, ora gəldi. United Coffee Beans-in akademiyası açılır. Bununla bağlı ətrafı məlumatı yerləşdirərik şərhə. O uşaqlar gələcəklər və orada kofe ilə bağlı öyrənə biləcəklər. Mən özüm Pərvizdən kofe ilə bağlı çox şey öyrənirəm. Məsələn, AeroPress-də necə dəmləmək olar tutaq ki. Ya, istər-istəməz bir həyatımızda olan və hər gün istifadə etdiyimiz bir şeydir. Həm də güman edirəm orada peşəkar baristalar da yetişdirəcəklər. Belə bir akademiya açılacaq. Əla, super. Yəni, məncə, kimsə barista olmaq istəyirsə, bu işin bir romantikası da var bu ara. Bəli. Geçsin də, niyə getməsin? Bəzən olur, məsələn, mən bəzən uşaq nəsə istəyəndə valideyn deyir, yox, sən bacarmayacaqsan, deyir. O bacarmadığını səndən də yaxşı biləcək. Sən ona imkan ver, bacarmasa. Və biləcək. Adətən inir ki, nə deyirik? Gördün, yıxıldın, mən deyən oldu. Ha, qorxu, sən Nostradamusun, hər şeyi bilirsən həyatda. Həmişə belə olmuşsun, anadan olandan hər şeyi bilirdin. Yəni, bu yıxıla-yıxıla öyrənir. Qoy öyrənsin, qoy dadına baxsın. Şey, adı nədir? Cem Yılmaz karikatura ilə məşğul olub. Profesional gedib qəzetdə karikaturalar çəkməyə başlayıb. Hobisi var musiqi və nə qədər ona əziyyət çəkir, vaxt qoyur, pul qoyur. Ay, so. Yəni, məncə hobiyə sahib olmaq lazımdır. Bu hobi həm də özünü tapmağa kömək edəcək. Öz-özü tapacaqsınız. Bəli. Hobiləriniz haqqında yazın. Doğrudan mənim maraqlıdır Azərbaycanda bilmək ki, kimin nə hobisi var. Maraqlıdır. Şərhlərdə yazın, hansı hobiləriniz var. Amma xahiş edirik də kinoya baxmaq olmasın. Çünki kinoya baxmaq sadəcə vaxtın dəyərləndirilməsidir. Hobi deyil. Hamı kinoya baxır zaten. Amma İbrək belə... pişirmək hobidir. Məsələn, mən çörək pişirirəm. Mayasız hobidir. İndi bugün yazıdan çıxım, gedirəm. İlk o acıdılmış xəmirlə, yəni mayasız, natural göbələklə də belə deyək. İlk çörəyimi pişirəcəm. Özü də italyan çörəyi. Yanında maya batmır da. Yanında maya batmır, ayso. Və salam. Növbəti münasibətdə görüşərik. Görüşərik.